İslamda, Quran və hədis-i şəriflərdə biz görürük ki, elə ibadət növləri vardır ki, biz onları icra etsək, həm fiziki dünyamızı, həm mənəvi dünyamızı təmiz eləyə bilərik. Bunlar arasında ilk yeri tutan dəstəmazdır. İndicə diqqətinizə çatdırdığım mübarək ayə Maidə surəsinin 6-cı ayəsi idi. Uca Rəbbimiz, ey iman gətirənlər, namaza qalxdığınız zaman dəstəmaz alın və ayənin davamı məlumdur. Üzünüzü, əllərinizi yuyun, başınıza və ayaqlarınıza məsh edin deyə buyurmaqdadır. Peyğəmbər əleyhissalamın o cümlədən məsum əhl-i beytin mübarək kəlamlarını da bura əlavə etsək, görərik ki, dəstəmaz sözün əsl mənasında bizim gördüyümüz yalnız zahiri mənaları deyil, eyni zamanda özündə o qədər hikmətləri, o qədər dərin mənaları əhatə edir ki, onu yalnız məsumlar idrak edə, başa düşə bilərlər. Biz sadəcə olaraq onların tövsiyələrinə əməl etməklə, onların bizim üçün nəzərdə tutduğu müəyyən mərtəbəyə, müəyyən dərəcəyə nail ola bilərik. Dəstəmaz almaq bəyəm zahiri, fiziki təmizlikdirmi? Xeyr. Hətta bir adamın dəstəmaz üzvlərində maneəsi olarsa, dəstəmazı batildir. Məsələn, hər hansı bir çirk dəstəmaz üzvlərinin birində istər məsh yeri olsun, istərsə də üz və qollar kimi yuyulma yeri olsun. Hər hansı bir maneə, o maneə ki, suyun bədənə yetişməsinə əngəldir, dəstəmaz batildir. Və yaxud da yayın isti cırhacırıdır, sərin bulaq başındasan, sərnimək adı ilə dəstəmaz alırsan. Dəstəmaz doğrudurmu? Nə qədər zahiri qayda qanununa riayət etsəm belə, fəqihlərimizin nəzəri bundan ibarətdir ki, əgər niyyət yalnız sərinmək üçündürsə və yaxud da bədənimdəki çirki aparım niyyəti ilədirsə, dəstəmaz batildir. Çünki dəstəmaz ibadətdir, Allahın əmridir, Rəsulullahın o cümlədən məsum əhl-i beytin göstərişidir və ilahi riyazət, yəni razılıq, ilahi razılıq niyyəti ilə alınmalıdır.